Naxçıvan şəhərində bıçaqlanma hadisəsi qeydə alınıb. Hadisə məhz Qızlar Bulağı adlanan yerdə baş verib. 2005-ci il təvəllüdlü Abbaslı İsmail Yahiyy oğlu Şəhrur rayon Cəlilkənd sakini 2005-ci il təvəllüdlü Kərimov Tural Vəli oğlu tərəfindən boyun nahiyəsindən bıçaqlanıb. Şah damar dediğimiz damarın karotis interna dediğimiz beyin bəsləyən əsas damarı vardı. Onun kəsilmiş yarası ilə xəstəxanaya qəbul oldu. Qəbul olduğu müddətdə də çox qan itirməsi ilə əlaqədar hüssüz vəziyyətdə biz xəstəni təcili olaraqdan əməkxanaya qəbul elədik. Biz komanda olaraq bərabər xəstənin qanama kontrolünü sağladıqdan sonra xəstənin ayağından damar çıxardaraq o kəsilmiş yaranı onardıq. Hal-hazırda xəstəmiz reanimasiyadadır. Vəziyyəti də orta stabildir. Qeyd edək ki, hadisəni törətmədə şübhəli bilinən Tural Kərimov polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.